Dağanov Nəriman, Balakən rayonundan gelmişim. 62 yaşım var. Bir ay evvel gələndə mənim ümumiyyətlə əllərim pis vəziyyətdə idi. Elə bil ki, əllərim şişmişdi. Heç hərəkət eləyə bilmirdi. Barmaqlar açılıb yumurmurdu. Ümumiyyətlə hiss eləmə dərəcəsi sıfır idi. Əllərimdə dirsəkdən irəli keyimələr var idi. Sol əlimdə lap çox idi, sağ əlimdə biraz nisbətən az idi. Ayaqlarımda da dizlərimdən yuxarıda keyləmə var idi. Sol ayağımda elə bil ki, ummadan aşağı dizimə kimi bəzən də sol ayağımın axırına kimi ağrılar vururdu. Ondan əlavə hərəkət eləyəndə, yeriyəndə elə bil qışlarımın dala tutub dartırdılar məni. İrəli hərəkət eləyə bilmirdim. Pilləkənləri yuxarı qalxa bilmirdim. Pilləkənləri elə bil ki, hər pilləkəndə dura-dura çıxırdım. 5-ci mərtəbəyə 5 dəqiqə, 6 dəqiqəyə zorla çıxırdım. Əməliyyatdan bir ay vaxt keçib, həyata dönüş başlayıb. Yaşamaq. Yaşamaq eşqi başlayıb. Sağ olun həkim. Əllərimdə hərəkətlər 70% sağ əlimdə, 40% sol əlimdə dəyişib, yumuşalıb. Ayağımda yerişim 5 mərtəbəni bir nəfəsə qalxıram. Tək boynunda yox, ümumiyyətlə onurğasında, beynində, hər hansı bir yerində bu insanın yaşayışı üçün əngəl törədən nə varsa Əli Osman Qadın bəylə müraciət eləsin. Gələrkən Nəriman müəllimin boynunda 3-cü, 4-cü, 5-ci, 6-cı fəqrə səviyyəsində, yəni boynunda 4 fəqrə səviyyəsində onurğa kanalında daralma var. Yəni 3, 4, 5, 6, 4 fəqrə səviyyəsində kanal darlığı, qırıca və mielopatiya vardır. Və buna görə xəstənin əllərində uyuşması var, ayağında uyuşması vardır, yerimi və yürümə çətinliyi vardır. Biz buna deyirik ki, servikal spondilitik mielopatiya, yəni boyun kanal darlığı nəticəsində yaranmış mielopatiya. Çox ciddi bir diaqnozdur, ağır bir diaqnozdur əslində. Amma Nəriman müəllim çox gözəl bir əməliyyat olundu, mikroskopik. Haradasa bir 2 saatlik əməliyyatımız oldu. Onurğa kanalında boyundakı həmin 4 nahiyə fəqərə kanal genişləndirildi. Həmin nahiyələrə implant qoyuldu. Və şükür olsun bir ay sonra ki, Nəriman müəllimin yerişi, yürüyüşü və kliniki vəzi bizi çox sevindirir. Çünki bir ay əvvəlki insan deyil bu insan. Əvvəl xırda addımlardan atırdı, yerməsində tərəddüdü vardı, tutma qabiliyyətində zəifləməsi vardı. Bugünkü gün üçün simptomların əksər hissəsi aradan qaldırılıb. Nəriman müəllim sizə təbrik edirik biz. Can sağlığı, uzun ömür arzulayırıq sizlərə. Çox sağ olun.